Salam değerli izleyicilerimiz, Bakumüs'te hoş gördük sizi. Salam değerli konaklarımız, hoş gördük sizleri. Hoş gördük. Bugün regionda Azerbaycan Ermenistan sərhədindeki vəziyyət, eləcə də beynəlxalq təşkilatların Azerbaycana, daha doğrusu ABŞ, Fransa'dan Azerbaycana gələn təsirlər istiqamətində müzakirələr aparacağı. Baxaq görək, vəziyyət hansı istiqamətdə dəyişir? Bilirik, Ermənistan öz mənfur siyasətindən əl çəkmir, yenə də ateşkəs pozulur, təxribatlar törədir. Yenə də Azərbaycanı müharibəyə təhrik edirlər. Bu vəziyyətə baxanda, ümumi vəziyyətə baxanda nələr baş verir? İzninizlə birinci təqdim eləyəcəm. Azərbaycan naminə Alyans Partiyasının sədri Abtalı Səmədov, xoş gördük sizi. Xoş gördük. Eləcə də Azərbaycan Milli İstiqlal Partiyasının Mərkəzi Şurasının sədri Rəşad Bayramov. Xoş gördük, xoş gəlmişsiniz. Xoş gördük. Mövzunu qeyd etdim. İstərdin vəziyyətə bir baxış eləyəsiz ümumi, nələr baş verir? Hansınızdan başlayırıq? Seçin. Buyurun. Buyurun, Abtalı Məmin. Vallahi o qədər geniş götürdünüz ki, burada nəsə demək də çox çətindir. Əslində vəziyyət budur, Abdal müəllim. Görürsünüz, vəziyyət nədir? Sərhədlərdə ateşkəs pozulur, Ermənistan öz birliyini eləyir. ABŞ, Fransa, bilirik, o Fransa öz nümayəndələrini göndərib sərhəddəki monitoring aparsın. ABŞ da deyir ki, qoşununuzu çəkin geri, ordunuzu çəkin geri. Bax, bu yanaşma nədir? Tarix xanım, əslində qalsa, bütün bu problemlərin kökündə yetişməkdə olan sülh müqaviləsi və buna mani olmaq cəhdləri dayanır. Ermənistan əlindən gələn eləyir ki, bu prosesi ilə gitsin. Ən azı bir il, iki il uzatsın. Ancaq açıq şəkildə bunu eləyə bilmədiyinə görə və bu cür yollardan istifadə edir, bu cür təxribatlar törədir və Azərbaycanı bütün dünyaya sülhü istəməyən dövlət kimi təqdim eləməyə çalışır. Hətta bizim bəzi müxalifətçilər də deyirlər ki, Ermənistan deyir, faktlar qoydu ortaya ki, Azərbaycan mənim ərazimə hücum eləyib və biz niyə fakt qoymuruq? Çünki biz təxribat törətmək istəməmişik ki, əvvəlcədən ora kameralar gətirək, əvvəlcədən çəkiliş. Ordu hərbi qurumdur, hərbi işlərlə məşğul, teleşirkət deyil ki, deyəsən, sən niyə çəkmədin? Təbii ki, biz Sumqayıtda da çəkə bilməmişdik. Ermənilər çəkmişdilər. Təxribatı törədənlərin təbiidir ki, əvvəlcədən buna hazırlaşırlar və çox təəssüf ki, müəyyən qədər Paşinyan məqsədinə də nail ola bildi. Yəni, Azərbaycanı həqiqətən də sülhü istəməyən dövlət kimi tanıtmağa müəyyən qədər nail oldu. Çox təəssüf ki, bu reallıqdır. Ancaq dünya iri dövlətlər, dünya birliyi nə vaxt Azərbaycanın tərəfində olub ki? Konkret olaraq, Abtalı müəllim, Fransa burada nə istəyir, ABŞ nə istəyir, bilirik, bir qədər əvvəldə Nensi getdi Ermənistana, göz yaşları axıtdı, Ermənistanı dəstəklədi. Yəni, bu məqamlara da diqqət çəkək. Mən istəyərdim, Rəşad müəllim başlasın və siz davam eləyərsiniz. Buyurun. Məli, Abtalı müəllim qeyd elədi, Paşinyan faktiki olaraq danışıqlar masasında, yəni diplomatik müstəvidə sülhdən boyun qaçırmağın mümkün olmadığını gördüyü üçün təxribatlar yolunu seçdi. Yəni, əvvəlki Rusiyanın vasitəsi ilə aparılan danışıqlarda o nəticə əldə edə bilməyəcəyini, artıq davamlı şəkildə üçtərəfli bəyanatın icrası ilə üzərinə düşən vəzifələri yerinə yetirmək məcburiyyətində olduğunu başa düşdüyündən xatırlayırsınız, həmin dövrdə böyük bir kampaniya apardı, Brüsselə mütəmadi səfərlər, Xarici İşlər Nazirlərinin görüşü və s. və ilaxı və nəticə etibarilə ona nail oldu ki, Brüssel də bir danışıqlar prosesinin tərəfi olaraq proseslərə qoşuldu və biz ondan sonraki bir ili də Brüsseldə Prezident İlham Əliyevlə Paşinyan arasında 4 dəfə görüşün şahidi olduq. Bu hələ mən liderlər səviyyəsində görüşü deyirəm. Burada Xarici İşlər Nazirlərinin görüşü olub, ayrı-ayrı qurumların nümayəndələrinin görüşləri də olub. Amma nəticə nə oldu? Nəticə oldu ki, Paşinyan gördü ki, artıq Brüssel görüşü də onun maraqlarına cavab vermir. Çünki Brüssel sıfırdan hər hansı bir danışıqlar aparmaq imkanında deyildi ki, əvvəl əldə olunmuş bu və digər razılaşmanı götürüb inkişaf elətdirməli idi və o istiqamətdə də getdi. Nəticədə Ermənistanın üzərinə
ilkin öhdəliklərdən əlavə öhdəliklər qoyulmağa başladı. Sərhədlərin delimitasiyası, demarkasiyası hansı ki üç tərəfli bəyanatda nəzərdə tutulmamışdı. Humanitar məsələlərlə bağlı Azərbaycanın 1-ci Qarabağ savaşında 4000 insanı haqqında məlumatların olmaması ilə bağlı məlumatların verilməsi məsələsi öz əksini tapdı və son nəticədə də avqustun 31-də sülh sazişinin imzalanması üçün Xarici İşlər Nazirlərinin sentyabrın sonuna qədər görüşməsi və ilkin sülh sazişinin ilkin variantının hazırlanması ilə bağlı konkret bir öhdəlik götürüldü ortaya. Bundan qaçmaq lazım idi, çünki bu günləri Paşinyan üçün bu şərtlərlə Azərbaycanla sülh müqaviləsinin imzalanması nəticə etibarilə Ermənistanın daxilində Paşinyan əleyhdarlarının əlinə bir fürsət verəcəkdi, daha çox kütlə ətraflarına toplaya biləcəklərdi və bu Paşinyan öz hakimiyyətini necə deyərlər bir təhlükə altına atmış olacaq. Ona görə də Paşinyan düşündü ki, biraz da vaxt uçsun və artıq növbəti formata, ABŞ formatına üstünlük verməyə başladı. Yenə də biz bir il qabaq necə Brüsseli oyuna çəkmişdilərsə, indi də eyni qaydada ABŞ-la bağlı kampaniya aparıldı və nəticə də göz qabağındadır. Artıq ABŞ-da Prezident köməkçisinin görüşü, Ermənistan Təhlükəsizlik Şurasının katibi ilə, Xarici İşlər Nazirlərinin səfərləri və s. və ilaxır. Yəni, ABŞ artıq danışıqlar prosesində bir növbəti oyuncu kimi faktiki olaraq ortada iştirak edir. Amma məsələ bundadır, mən bunu bir neçə dəfə demişəm, mən təhkir eləmək istəyirəm. İstəyir ABŞ olmur, kim olur olsun, hansı dövlət olur olsun, bu danışıqları sıfır nöqtəsinə qaytarmaq mümkün deyil. Yəni, sıfır nöqtəsi nə deməkdir? Üç tərəfli bəyanatı bir kənara atmaq deməkdir. Bu da o deməkdir ki, Ermənistan artıq biz belə düz İrəvana qədər gəyib çıxmaq hüququmuz aldı nəticə etibarilə ortaya çıxır. Ona görə də istənilən ölkə danışıqlar aparanda əvvəlki müzakirə olunan və razılaşdırılmış məsələləri masaya qoyur və onu inkişaf elətdirir. Burada da ABŞ danışıqlara başlayırsa, gördünüz, iki dənə artıq görüş olub, ikisindən sonra çıxan bəyanat ondan ibarətdir ki, tərəfləri sülh sazişi üzərində işləməyə çağırırıq. Yəni, baxın, Brüsseldə bu nöqtə qoyulubsa ki, sülh sazişi imzalanmalıdır. ABŞ yenidən sıfıra qayıda bilməz. Yenə üç tərəfli bəyanat ortaya qoyulur, ondan sonra Brüsseldə razılaşdırılmış məsələlər ortaya qoyulur və bu inkişaf elətdirilir. Bu, sadəcə, üz istəyirəm, biraz da ola bilsin çox danışaq. Buyurun, buyurun, buyurun. Sadəcə, məsələ nədir? Məsələ ondan ibarətdir ki, problem ondadır ki, bu günləri, Azərbaycanla Ermənistan arasında sülh sazişinin imzalanmasını istəməyən təkcə Ermənistan deyil. Sülh sazişini istəməyən Rusiya var, çünki bu günləri sülh sazişinin imzalanması növbəti mərhələdə həm sülh məramlarının buradan çıxarılması, həm Paşinyanın ABŞ qarşısında götürdüyü öhdəliklərə uyğun olaraq 102-ci hərbi bazanın oradan çıxarılmasıdır. Bu bəqamdan Rusiya istəmir. Rusiya nə istəyir? Rusiya istəyir ki, sülh sazişi imzalanmadan atəşkəs davam eləsin, amma dəhliz açılsın, çünki Rusiyanın da maraqlarına xidmət eləyir. Amma hər şey bunun nəzarətində baş versin. ABŞ istəmir, niyə istəmir? Çünki ABŞ deyir ki, bu günləri münaqişə davam eləyəndə İkili oyun burada ortada gedir də. Ya Rusiya öz öhdəliklərini, Ermənistan qarşısındakı öhdəliklərini icra eləyərək, istəyir KTMT çərçivəsində, istəyir Rusiya-Ermənistan arasında iki tərəfli müqavilələr çərçivəsində Ermənistan müdafiəsinə qalxmalıdır. Bu zaman avtomatik Türkiyədə Azərbaycan müdafiəsinə qalxır. Rusiya üçün ikinci cəhbə açılır. Bu birinci variantdır. İkinci variant ondan ibarətdir ki, Rusiya münaqişəyə müdaxilə eləmir indiki vəziyyət bu dəqiqə oldu. Bir tərəfliyini qoruyub saxlayır. Onda nə baş verir? Onda ABŞ-ın uzun müddət üzərində işlədiyi ikinci plan işə keçir. Bütün Ermənistanda anti-Rusiya əhval ruhiyyəsi yaradırlar. Görürsünüz də, Paşinyan KTMT-nin təlimindən imtina eləyir, KTMT baş katibini qəbul eləməkdən imtina eləyir və s. və ilaxı. O da o fonu yaradır ki, hə, mən də güya Rusiyadan uzaqlar. Fransa istəmir, çünki Fransanın bir nömrəli vəzifəsi Rusiya sülh məramlarının oradakı vəzifələrin öhdəsindən gələ bilmədiyi və onun Fransa sülh məramları ilə əvəz edilməsidir. İran da istəmir, İran da öz səbəbləri var. İran istəmir, ümumiyyətlə Zəngəzur dəhlizi açılsın, İran istəmir bu münaqişə həllini tapsın. Çünki münaqişənin həlli növbəti mərhələdə İranda milli oyanış hərəkatı, Cənubi Azərbaycan ideyasının ortaya çıxması və onlar da bir yana
Zəngəzur dəhlizinin açılması ilə Türk dünyasının birləşməsi və İranın da o Türk dünyasının əhatəsində qalması. Bu baxımdan bu da istəmir. Bizim problemimiz odur ki, baxın, bizim problemimiz odur ki, heç kim istəmir bu sülhü. Yəni, regionda bu günləri oyun oynayan, marağı olan oyunçulardan Türkiyənin çıxmaq şərti ilə heç biri bu gün sülh müqaviləsini bağlamaq. Paşinyanın da bayaq qeyd elədi ki, o bacardı situasiyadan istifadə edib Azərbaycanı necəsə göstərməyə. Bəli. Paşinyanın onu göstərmək bacarığı məhz oradan qaynaqlanır ki, bu ölkələrin hər biri sülhü istəmədikləri üçün ona böyük o yol açırlar çıxışlar. Yaxşı, Abutalıb mənim indi çıxış yolunu deyər görək vəziyyət nədir. Heç kəs sülhü istəmirsə, bir qədər əvvəl amma dediniz Rusiya istəyir regionda sülhün yaranmasını Abutalıb mənim. Rəşad mənim qeyd elədi ki, heç kəs sülhün... Tarixan istəmək məcburiyyətindədir. Yəni, təbii ki, istəmir. Təbii ki, istəmir, uzatmaq istəyir bu prosesi. Ancaq Rusiyanın aktivliyi onu da məcbur edir. Bu tərəfdən Amerika Birləşmiş Ştatları da aktiv şəkildə Sullivan'dan artıq sülh sazişinin detallarını müzakirə ediblər. Bizim prezidentin köməkçisinlə Ermənistanın nümayəndəsi. Yəni Amerika da aktiv şəkildə bu prosesə qoşulur. Və təşəbbüsü əldən verməmək üçün Rusiya da məcburdur ki, noyabra qədər bir sülh sazişi qoysun ortaya. Məcburdur. Ancaq təbii ki, istəmir. Rusiya mövqeyi nədən ibarət idi? Putin 17 noyabrda 2020-ci ildə dedi. Status məsələsi qaldırılmır, status quo qalır və Rusiya da regionda qalır. Ancaq Azərbaycanın mövqeyini dəstəkləməyə hazır idi Rusiya. Bir şərtlə ki, regionda qalsın. Bu da bizi qane eləmir. Bu da bizi qane eləmir. Biz istəmirik Rusiya bu 5 ildən artıq qalsın. Ona görə təbiidir ki, sülh sazişinin uzanmasında maraqlıydı. Ancaq uzatmaq imkanı yoxdur. Sən eləməsən bunu, Brüssel eləyəcək, yaxud Amerika Birləşmiş Ştatları eləyəcək. Ona görə məncə Rusiya artıq aktivləşmək məcburiyyətindədir və ortaya bir sülh sazişi qoymalıdır. Regionda təsirini saxlamaq istəyirsə, bunun başqa yolunu axtarmalıdır. Hərbi qüvvələr yerləşdirməklə təsir saxlamaq dövrü keçdi və Rusiya bunu dərk eləməlidir. Üstəlik, Rusiya əvvəlki Rusiya deyil, onu da dərk eləməlidir. Və Rusiyanı pis günlər gözləyir, bunu da başa düşməlidir. Abutalıb müəllim, davam eləyəsiniz ki, bir qədər əvvəl biz daim bu məsələni önə çəkirik. Azərbaycan sərhədlərində delimitasiya, demarkasiya olmalıdır bu üçtərəfli sazişə əsasən. Erməni silahları, hərbçiləri, bu texnikaları çıxmalıdır və burada Rusiyanın da bir imzası var. Bax, bu məsələlər öz həllini niyə tapmır? Siz deyiniz ki, Rusiya bu məcburdur buna getməyə, müəyyən problemlərini də sadaladınız. Nə baş verir bəs onda, nəyə gözləyir? Rusiya təbiidir ki, Ermənistanla bağlı da müəyyən öhdəlikləri var. Və üstəlik o təhlükəni də hiss edir ki, ermənilər artıq qəti şəkildə qoymaq ərəfəsindədirlər ki, Rusiya bazasına ehtiyac yoxdur. Həqiqətən də ehtiyac yoxdur, çünki gördülər ki, nə müharibədə onların dadına çatdı, nə sərhəddəki o təxribatlar zamanı Rusiya, ODKB ermənilərin dadına çatdı. Ona görə müəyyən qədər özünü, neytrallığını saxlayıb və bəzən ermənilərə xoş gələn addımlar atmaq da məcburiyyətindədir. Hərçənd ki, o addımlar da yenə öz maraqlarına xidmət edir. Delimitasiya, demarkasiya məsələsi üç tərəfli bəyanatda nəzərdə tutulmamışdır. Sonradan qalxdı bu məsələ. Ancaq erməni silahlarının çardılması məsələsi var. Müddət göstərilməyib. Və orada bir məsələ də var ki, orada qeyd olunur ki, Rusiya sülməramları Laçın dəhlizində və təmas xəttində yerləşirlər. Buna paralel olaraq erməni silahları çıxardılır. Haradan çıxardılır? Bir Azərbaycan ərazisində sözü yazılmadığına görə ermənilər nəyə bəyan elədilər? Biz üç rayondan çıxartdıq, dedilər. Laçın dəhlizində və təmas xəttindən də çıxartdıq. Yəni, bəhanə verilib. O bəyanatda ola bilsin ki, biraz ancaq Rusiya istəyəndə o cür bəhanələrə imkan da vermir. Əlbəttə ki, bu bəhanə deməli, Rusiya hələ o qədər maraqlı deyil, hələ müəyyən qədər bu vəziyyəti saxlamaq istəyir. Bayaq siz sual verdiniz Amerika Birləşmiş Ştatlarının və Fransanın mövqeyi ilə bağlı. Onların mövqeyi ortadadır. Status vermək. Onların düşüncəsi budur ki, Qarabağda erməninin qalması üçün ona status vermə. Münaqişə o zaman bitəcək ki, Qarabağa status verilsin. Bunu Amerika Birləşmiş Ştatları da deyir, bunu Fransa da deyir.
Çok təəssüf ki, başkaları da Minsk qrupunu dəstəkləməklə deyirlər. Çünki Minsk qrupunun təyinatı bunlar ibarətdir. Status vermək. Delimitasiya, demarkasiya olmayıbsa, Rəşad müəllim, bizim sərhədlərimiz hardadır? İndi bugün bu hay-küy salırlar bu həmin o dövlətlər, hansı ki regionda maraqları var və burada köklənmək istəyirlər. Bizim sərhədlərimiz hardadır? Gəlin bir onlara da bunu başa salaq. Əvvəl o suala çəkməmişdən qabaq, Abutalıq mənim toxunduğu bir məsələyə mən də əlavə eləyim. Buyurun. Söhbət ondan gedir ki, bu günləri ABŞ-a və yaxud da Fransiya dağlıq keçmiş yani Dağlıq Qarabağ ərazisindəki ermənilərə statusu verilib verilməyəcək o dərəcədə əhəmiyyətli bir şey deyil. Sadəcə onu bəyan eləməklə və Azərbaycanın da bunu heç vaxt getməyəcəyini bilərək bayaq dediyim məsələ, yəni münaqişənin davam etməsinə bir şərait yaradırlar. Başa düşdünüzmü? Yəni o bilir ki, Azərbaycan heç vaxt orada yaşayan 15-20 min erməniyə bir hər hansı bir əlahiddə status verməyəcək. Azərbaycan vətəndaşı olaraq Azərbaycan digər vətəndaşları hansı hüquqlara maliklərsə, həmin hüquqlardan da istifadə eləyəcəklər və prezident son çıxışların birində dedi ki, hər hansı bir imtiyazdan belə söhbət gedə bilməz. Axı niyə də gitməlidir? Status bir yana imtiyazdan belə tamamilə də normaldır. O ki qaldı sərhədlərimizə. Bu günləri belə deyək, şərti sərhəddə baş verən hadisələr onu deməli əsas verir ki, sərhədlərin delimitasiyası və demarkasiyası tez bir zamanda öz həllini tapmalıdır. Hansı xərtələr əsasında bu baş verməlidir? Yəni, bax, əsas burada məsələ bundan ibarətdir. Yəni, bu günləri biz 80-ci illərin sonunun xərtəsi ilə sərhədlərin delimitasiyasında həqiqəti və reallığı ortaya qoya bilmərik. Əgər söhbət Azərbaycanın dünya tərəfindən tanınan ümumi sərhədlərindən gedirsə, burada da bir şey ortaya qoymalıyıq. Nə vaxt tanıyıb dünya bu sərhədləri? Ümumiyyətlə, elə mexanizm var mı? Belə mexanizm, biz BMT-yə qəbul olunanda Azərbaycanın sərhədləri buradan keçir, buradan keçir, buradan keçir, bir şey olmuyor. Sərhədlərin tanınması üçün, dünyanın qəbul elədiyi sərhədlərin tanınmasını istəyirlərsə, 1919-cu il Paris Sülh Konferansı bütün ölkələrin xəritə ilə sərhədlərini tanıyıb və o sərhədlər daxilində də ölkələri tanıyıb. Azərbaycan da tanınıbdır 113,9 min kvadrat kilometri ərazisi ilə. Aha, buyurun. Buyursunlar onda, bu həmin xəritə ilə də sərhədlərin delimitasiyasını, demarkasiyasını aparsınlar. Yox, 20-ci ildə başkənd 4400 hektar ərazi Rusiyanın SSR-in bir dənə qərarı ilə verildi ermənilərə. 28-ci ildə Nüvədi, Lahvaz, sonra Mehri rayonu yaratdılar onun əsasında. Bir imza ilə verildi ermənilərə. 38-ci ildə Kərkin ətrafında nə qədər torpaq sahəsi verildi ermənilərə. 29-cu ildə Naxçıvanın 6600 hektarlıq 9 kəndi bir imza ilə verildi ermənilərə. 68-ci ildə Laçının Qaragöl nahiyəsindən 2200 hektar verildi ermənilərə. Yəni bu faktiki olaraq şeylər var da, beynəlxalq müqavilələr var. Azərbaycanın sərhədləri ilə bağlı Paris Sülh Konferansından sonra bağlanmış beynəlxalq müqavilə Moskva müqaviləsi və Qars müqaviləsidir, düzdürmü? Evet. Azərbaycan, Türkiyə, Rusiya, Gürcü, yəni Zaqafqaziya şeyi və Rusiya, Türkiyə arasında bağlanmış müqavilə. Bütün hamısının sərhədləri də müəyyən olunub orada. Buyursunlar onda o sərhədlərin əsasında aparsınlar. Ona görə də bugün kimsə deyəndə ki, Azərbaycan Ermənistanın sərhədlərinə daxil olur, bunun heç bir halda sübut eləyə bilməzdir ki, biz Ermənistanın sərhədlərini keçmişik ya daxil olur. Bu birinci tərəf, üzr istəyirəm. İkinci tərəf, keçmişəm laf və yaxşı eləyib keçmişəm. Söhbət nədən gedir? Amerika, sən 11 sentyabrdan sonra ölkəvin təhlükəsizliyini əsas gətirərək Afqanistanda hərbi əməliyyatlara başladın. Sən bugün Suriyada baş verənləri öz ölkən üçün təhlükə eləyib ora qoşun yer edə bilirsən. Mənlə divar qonşum o ərazidən mənim ərazimə bomba atır.
Keçir mənim ərazimi bombalayır. Bu terror deyil. Mən terror yuvalarını dağıdıram. Hətta belə sənin sərhəddindirsə də belə, sənin o təxribatın mənə hücum eləməyin, sən mina bastırmağınla bu 2 il ərzində mənim 245 vətəndaşım şəhid olub və yaxud da ağır yaralanıb. Yəni mən neyin əməliyəm? Gözləməliyəm ki, bu nə qədər oradan ateş açır, açsın, bu Ermənistan ərazisi deyənə mən oradakı bölgələri susturmamalıyam. Bəli. Abtalı müəllim, biz yəqin ki, ABŞ bunu başa düşməmiş deyil Rəşad müəllimin dediklərini. Yəqin ki, bilir. Ya tarixi bilmir, ya hadisələrdən xəbərsizdir, ya da ki, deyir ki, mən gücəm, mən dünyanın əsas qütbüyəm və mən deyənlər olmalıdır. Belə bir şəraitdə, ümumiyyətlə, Azərbaycanın öz haqlarını yetərincə müdafiə edib və üzərində dayanması üçün hansı reallıq mövcuddur? Azərbaycan müdafiə edir. Azərbaycan prezidentinin son bəyanatları da dünya üçün yenidir. Aha. Zəngə ümid eləməyin, deyir. Havadarlarınıza ümid eləməyin. Bəli. Sülh sazişi imzalanmalıdır və uzadılmamalıdır. Bunun imzalanması üçün də iki şərt var. İki əsas buna imkan verə bilər. Ya böyük dövlətlər mövqe ortaya qoyub təzyiq göstərməlidirlər Ermənistana, ki, bunu onlar eləmirlər. Yaxud Azərbaycan məcbur eləməlidir sülhə. Başqa çarəsi yoxdur. Azərbaycan bu prosesin uzanmasına imkan verə bilməz. Çünki bugünkü reallıqlar bizim xeyrimizədir. Sabah nə ola bilər? Bürsü gün nə ola bilər? O çox kifayət qədər mübahisəlidir. Ona görə Azərbaycan imkan verməməlidir ki, bu proses çox uzansın. İkinci məsələ. Biz 5 baza prinsipi... Hansı proses uzansın? Mən özür dilerim. Sülh sazişi imzalanması. Necə imkan verməyəcək? Bütün dünya hamısı, ABŞ, Fransa... Sülhə məcbur etmə əməliyyatı. Baxın, ne niyə bizə qarşı çıxıblar Rəşad müəllim. Baxın, o elə həm delimitasiya, demarkasiya prosesini sürətləndirmək üçün, həm sülh sazişini sürətləndirmək üçün Azərbaycan məcburdur ki, Ermənistan təxribatlarına bu cür ağır cavab versin. Əksər hallarda bir bəyanatla ola bilsin ki, kifayətlənərdir. Ancaq indi hər dəfə çox kəskin cavablar verilir. Üstəlik, ötən ilin mayında bilirsiniz ki, təqribən 40 kvadrat kilometrə yaxın ermənilər deyirlər, mənim ərazimdir. Ərazilərimizi geri qaytardıq. Geri qaytardıq. Girdik və dedik ki, sən istəyirsənsə ki, dediyin kimi ərazin getməsin, tez sürətlə biz delimitasiya məsələsini yekunlaşdırmalıyıq. İkincisi, sülh sazişini uzatmamalısan. Sülh sazişi imzalanmalıdır. Baxın, Paşinyanın danışdığı dil dəyişib. Hətta BMT Baş Assambleyasının icrasında həm şikayət elədi, həm də biz sülh sazişi imzalamağa hazırıq. İlham Əliyev desin, hansı xəritə əsasında biz bu sazişi imzalaya bilərik, bu delimitasiya məsələlərini yekunlaşdıra bilərik. Demək istədiyim odur ki, Ermənistan məcburdur. Paşinyan yaxşı başa düşür ki, o birisilər də başa düşür. Kaçaryan böyük mətbuat konferansı keçirdi. Sonra ondan əvvəl Levontov Petrosyan məsləhət gördü ki, imzalayın, sülh sazişini imzalayın, əks halda... Paşinyan deyir, buyur, əks halda davam edir. Əks halda daha ağır şərtlərlə imzalamaq məcburiyyətində qala bilərsiniz. Və Levontov Petrosyanın uzaq görənliyini heç kim inkar edə bilməz. Hələ 97-ci ildə deyirdi ki, bugünkü qəbul eləmədiyimiz şərtləri sabah biz buna nail olmaq üçün yalvarmaq məcburiyyətində qala bilərik. 97-ci ildə ki, onda bilirsiniz ki, mərhələli variant Strasburqda ilkin razılaşma olmuşdu. Demək istədiyim odur ki, Paşinyan sülh sazişini qarşısına ala bilməz və onu dərk eləyir və Azərbaycanın bu attığı addımlar da dünyanın bütün etirazlarına baxmayaraq bu prosesi sürətləndirir. Abtalı müəllim, dərk edirsə, bəs bu sərhəddə bu təxribatı niyə yaradır? Təbii. Yenə başının əzilməsini, siz xoşdur ona, başının əzilməsi. Burada indi, başa düşmürəm. Burada... Bəlkə bunu kimlərsə körüşlüyür. O da bu şübhəsiz. Siz qeyd etdiyiniz, Rəşad müəllim də dedi ki, o oyunları quran, hansı ki bu dəqiqə oyunlar qrupları regionda, bəlkə onlar təsir edir Ermənistana. Şübhəsiz, kim deyə bilər ki, burada Rusiyanın əli yoxdur? Aha. Ancaq burada bir məqamı da mən istəyirəm qeyd edeyim. Sülh sazişinin ləngiməsinin bir səbəbi də nədir? Biz 5 baza prinsipini qoyduq ortaya. Qarşılığında 6 prinsip güya ki, ermənilər bizə təqdim elədilər və birincisi də çox maraqlı prinsip idi ki, məktubunuz bizə gec yetişdi. Bu, bizim, deməli, bu Ermənistanın deməli, bizə təqdim elədiyi prinsiplərdən biridir. Ancaq orada iki mühüm məsələ var ki, Azərbaycan bunu
kabul edə bilməz. Birincisi Dağlıq Qarabağ məsələsinin sülh sazişinə salınması, ikincisi Minsk qrupunun deməli vasitəçiliyinin təmin olunması. Aha. İndi Avropa İttifaqı da Mişelin apardığı vasitəçilik də ona yönəlib ki, və ermənilər də bundan barışmaq məcburiyyətindədir ki, Dağlıq Qarabağla bağlı heç bir müddəa sülh sazişinə salınmamalıdır. Əgər gücünüz çatsa ki, bunu Amerika da istəyir, Fransa da istəyir, bunu ayrılıqda istəyirlər, Minsk qrupunu hansısa formada bərp edib, Qarabağ məsələsini orada müzakirə eləsinlər. Və bu Qarabağ məsələsinin sazişə salınmaması bu prosesi sürətləndirə bilər. Orada mübahisəli məqamlar təbii ki, var, ancaq o qədər də çox deyil. Ancaq Qarabağ məsələsi elə məsələdir ki, burada illərlə uzana bilər. Bəli. Demək istədiyim odur ki, sülh sazişini və konkret vaxt da qoyuldu ona görə, ilin sonuna kimi imzalamaq imkanı var. Vasitəsi kim olar? Bu Moskvada mı imzalanır, Brüsseldə mi imzalanır, yoxsa Amerika Birləşmiş Ştatları başqa bir variant mı ortaya qoyar? O vaxtı kibestə elədikləri kimi. Yəni, dövr maraqlıdır. Azərbaycan kifayət qədər cəsarətli və ağıllı addımlar atıb. Bəli. Və bu da sülh sazişini sürətləndirməyə xidmət edir. Aha, dediniz ki, vaxt uzadılmadan, Rəşad müəllim də təsdiqlədi ki, vaxt uzadılmadan sülh müqaviləsi bağlanmalıdır. Biz bağlamalıyıq, vaxtı uzatmaq olmaz. Rəşad müəllim, vaxt uzansa, vaxt keçdikcə nə dəyişə bilər? Vaxt hansı formada bizim ziyanımıza işləyə bilər? Baxın, bu günləri bütün bizim üçün münbit bir şərait formalaşır. Bu günləri Rusiya ilə Ukraynanın arasında baş verən müharibə və Rusiyanın faktiki olaraq əsas fikrinin o istiqamətdə cəmləşməsi, özü üçün əlavə problem açmaq istəməməsi, özü üçün ikinci cəhbə açmaq istəməməsi müəyyən mənada Rusiyanı neytrallaşdırmaq imkanları ortaya qoyur indiki mərhələdə. İkinci bir tərəfdən yenə də həmin müharibənin fonunda Avropanın Azərbaycan enerji resurslarından ehtiyacı Avropa İttifaqı dövlətlərini də müəyyən mənada baxın, bu adi bayaqdan sadalayırıq, ABŞ dillənir, Fransa danışır, qalan nəyəm Hindistandan oradan kimsə nəsə deyil. Silah göndərir. Avropa İttifaqının daxilində olan hər hansı başqa ölkə bu səhət insidenti ilə bağlı bir dənə olsun quru bəyanat belə verməlidir. Yəni tam özlərini çəkib qoydular qırağa. Bu təsəvvür edin, 2 il bundan qabaq baş versəydi, Avropa İttifaqında o ölkə qalmayacaqdı ki, Azərbaycanla bağlı bəyanat verməsin. Söhbət ondan gedir. Deyəndə ki, bu günləri vacibdir bunun imzalanması, bunlar nəzərdə tutulur. Bu günləri bu, necə deyərlər, imkanlar var. Əlimizdə kozurlar bizim əlimizdədir. Ona görə də bundan maksimum istifadə edib, indi o sülhə məcbur edib imzalatdırmaq lazımdır. Sabahları nə olacaq? Sabahları Rusiya, Ukrayna ilə problemlərini həll edib qutarandan sonra bütün fikrini bu istiqamətdə də qoya bilər. Gələr separatçı rejimi də tanıyar, orada daimi qoşun da yerləşdirər, heç nə eləyə bilmər. Bəlkə də proqramında elə odur. Ya, hər şey ola bilər. Yəni deyirəm, ona görə də sabaha ümid, biz 30 il gözləmişik da və bilirik ki, bu danışıqlar prosesinin hər dəfə oyuncudan oyuncuya ötürülməsi, ayrı-ayrı vasitəçilərin ortaya çıxması prosesi uzatmağa xidmət edir. Ona görə də təkcə, bəli, təxribata hərbi gücünə çox adekvat da cavab verilməlidir. Amma eyni zamanda bu güclər ki var ya, burada öz maraqlarını təmin eləmək istəyirlər. Bunlarla oturub söhbət eləmək lazımdır, aktiv şəkildə. Baxın, ABŞ. ABŞ üçün orada Ermənistan adında dövlət var, yoxdur. O marağında deyil. O marağında Rusiyanın Cənubi Qafqazdan çıxarılmasıdır. Buna başa salmaq lazımdır ki, Rusiyanın buradan çıxarılmasını bu günləri Ermənistan istəsə də eləyə bilməz. Ermənistan bu günləri dəmir yolu Rusiyanın əlində, enerji hamısı Rusiyanın əlində, qida təhlükəsizliyi Rusiyanın əlində, ayrı-ayrı dövlət sərhədlərinin mühafizəsi Rusiyanın əlində. Bu günləri hər şeydən Rusiyan dövlətində bir Ermənistan əlində olanı saysaz daha az. Rusiyadan asılıdır. Yəni sən bunu məcbur edirsən ki, bu günləri arxavı çevir Rusiya, onunla bütün əlaqələrini kəs. Yanvarın biri təzə qaz müqaviləsi bağlananda dünya bazarı qiymətləri ilə Rusiya Ermənistanla qaz müqaviləsi bağlasa, Ermənistan məhv olacaq. Yəni bunları sən təmin eləyə bilmirsən axı bu gün ay Fransa, ay Amerika. Sən nə verəsən bu günləri Rusiyanın bütün o sadaladıqlarının əvəzində Ermənistana? Bunu Rusiyanı orada kompensasiya eləyə biləcək
bir dənə dövlət var. O da Türkiyədir. Qaz da versin, işıq da versin, iqtisadiyyat da versin, sərmayəsini də qoysun, qida ilə də təmin eləsin, hər şey. Bak, bu super güclərə bunu başa salmaq lazımdır ki, bu Rusiyanı buradan getməyini istəyirsinizsə, bu Ermənistanı Azərbaycanla sülh bağlamağa və Türkiyə ilə münasibətləri normallaşdırmağa çağırın. Və salam, onda Rusiya olmayacaq. Demək ki, burada Rusiyanın, elə Abtal müəllim dedi ki, Rusiya özünü ağılla aparmalıdır, başa düşməlidir. Hə. Demək ki, bütün elə belə düğünlər gəlir Rusiyanın üzərində dayanır. Yox, Ermənistan nə elə sevdir? Ermənistan nəyi öpüb gözlərini saxlamayacaqlar ki? Hər şey onun başındadır. Rəşid müəllim çox düzgün qeyd edir. Bir məsələni də mən istəyirəm, biz niyə tələsirik? 23-cü ildə Türkiyədə seçkilərdir. Etiraf eləməliyik, Erdoğan'ın göstərdiyi cəsarəti İndiyə qədər heç bir Türkiyə lideri göstərməyib. Bəli, çox məqamlarda onun üzərində dayanır. Bundan sonra da yaqin ki, göstərməyəcək. Çünki rəy sorğuları göstərir ki, Erdoğan'ın bu seçkini udmaq şansı çox azdır. Udmaq şansı olanların, xüsusilə əsas ana müxalifətin nümayəndələrinin də mövqeyi fərqlidir. Onlar Amerika Birləşmiş Ştatlarına daha çox yaxınlaşmağın tərəfdarıdırlar. Yaxınlaşma Rusya, yox, daha doğrusu qul olmağın. Qul olmağın. Və Rusiyadan uzaqlaşmağı təklif edirlər ki, bu bizə çox ciddi zərbə vura bilər. Çünki bugün Erdoğanın Putinlə münasibəti, Putinin Paşinyana olan o qəzəbi ki, o keçmir. Putini Yerevanda, Ermənistanda qarşılamamağı, sonra onun ODKB-nin başkatibini həbs eləməyi, Putin təbii ki, kinin adamdır, belə şeyləri heç və Paşinyana bağışlamaz. Nə qədər çalışsa da münasibətlər düzəlmir. Ona görə təbiidir ki, gələcək Rusiya liderinin də mövqeyi fərqli ola bilər. Necə ki, Yeltsin iki fərqli idi və Rusiya Ermənistan əvəzinə vuruşurdu. Ona görə indi hər cəhətdən əlverişli məqam. Yaxşı, Rusiya niyə məcbur eləmir Ermənistanı, Abtav müəllim? Onun əlində çox təsirlər var. Dedim, axı, yəni bu günləri Rusiya münaqişənin həlli ki, sülh sazişi imzalansın, bu o deməkdir ki, artıq sənə ehtiyacımız yoxdur. Rusiya deyir ki, baxın, dəhliz açılsın, çünki dəhlizin açılması Rusiyanın da marağındadır. Bu günləri həm də bu qədər blokada, sanksiyaların təsiri və s. və ilaxır. Bu birbaşa İranla dəmir yol imkanları verir, birbaşa çıxış, əlavə bazarlara çıxış imkanları verir Rusiya üçün. Rusiya deyir ki, dəhliz açılsın. Rusiya deyir ki, sərhədlər də necə deyərlər, delimitasiya olunmağa başlasın. Amma saziş imzalanmasın. Çünki saziş imzalanmamağı o deməkdir ki, Rusiya sülh məramlılar qismində Azərbaycan ərazilərində qalmağa davam eləyir və Rusiya baza formasında Ermənistanda qalmağa davam eləyir. Və bu günləri erməni hərbi birləşmələrinin, yəni o bayaq Abtuhab mənim dediyi sənadı başqa cür raşifrovqada eləyə bilərdi Rusiya. Ki yox, elə bu həm də indi separatçı rejimin nəzarətində olan ərazilərdəki hərbi birləşmələrdən söhbət. Niyə eləmir? Çünki bunun Ermənistana şey yoxdur, güvəni yoxdur. Deyir ki, sabah Ermənistan, ABŞ-ın, nə bilim, ayrı-ayrı dövlətlərin təhriki ilə və s. ilə Rusiyanın Ermənistandan çıxarılması məsələsini qoysa, mən regionda ən azı bu separatçı rejimin vasitəsi ilə qalın. Ona görə də onlarla bugün problemini özünə problem yaratmaq istəmir. Onların xətrinə dəymək istəmir. Onlara nəyəm, orada məktəb tikir. Demək ki, sülh müqaviləsi hələ belə deyək də. Yenə demək, təzikdə nasıl olur? Sonuna kimi çox böyük şans var. Vasitəçi Rusiya əgər belə bir mövqe sərgiləyirsə, Rəşad müəllim. Rusiya dəyişmək məcburiyyətindədir. Baxın, siz üç biri qeyd etdiniz. Onun üzərində dayanarsınız, fikirlərinizi davam edərsiniz, üzr sayın. Türkiyə, Rusiya, Azərbaycan. Belə deyək, üçlü formalaşıb da belə bir mənzərə var. Sanki bir dostlaşma müşahidə olunur. Bu prosesdə Türkiyənin də aktivləşməsini istəyənlər var. Çünki belə qeydlər var ki, regionda gərginliyi yaradıb, Türkiyəni də bura cəlb etmək istəkləri var. Üçüncü dünya müharibəsindən danışılır. Hətta Rusiya bu nüvə silahından istifadə məsələsini də önə çəkibdir. Erdoğan da deyir ki, mən Putini tanıyıramsa, Putin ağlına nə qoydusa onu eləyəcək. Amma bundan heç danışmağa, düşünmək belə qorxuludur, belə bir fikirdə işlədir. Bax, bu üçlük, bu üçlükdə Rusiyanın hansı manevrləri etməsini gözləmək olar. Mən məsələ budur, buyurun. Rusiyanın manevr imkanları kifayət qədər məhduddur. Rusiya, Azərbaycan, Türkiyə ittifaqına yaxınlaşmaqdan başqa çarəsi yoxdur.
Bəli. Başka yolu yok. Görünen odur bu deyil. Başka yolu yoktu çünkü kifayet kadar ağır vəziyyətdədir ve Türkiye'nin bu dövrdə oynadığı rolu hamı gördü, bütün dünya gördü. Ve Türkiye'nin gücü de arttı, nüfuzu da arttı. Ancak 3. Dünya Muharibəsindən bağlı. Tarixə müharibə gedir artık. Zaten gedir. Əslindən qalsa böyle 3. Dünya Muharibəsidir. Rusya bütün dünyanı karşısına alıb ve iş o yere gelip çıxıb ki, artık nüvə silahından istifadə eləmək için əsas hazırlayır. Bəli. Bu saxta referendumların keçirilməsi, yəqin ki, yaxın bir həftə ərzində onları artıq öz tərkibinə qəbul edəcək və artıq əməliyyatlar Rusiya ərazisində gedən kimi göstərib, hərbi doktrinanın 27-ci bəndində nə yazıb? Əgər Rusiya ərazisinə təcavüz olarsa, nüvə silahından istifadə edə bilər. Yəni, Donetskə hücum eləyən, yaxud Hersona hücum eləyən Ukrayna, deməli, belə dünya təqdim olunacaq ki, artıq Rusiya hücum edir. Ki dünya həmişə Ukraynanı tələb edirdi ki, Rusiya ərazisinə heç nə atma. Türkiyə referenduma qarşıdır, daha doğrusu Erdoğan çıxışında. Təbiidir, qarşıdır. Dünyada onun referendumun tərəfdarı olan inanmıram kimisi olsun. Bəziləri deyir, bəziləri demir. Bu saxta bir hərəkətdir, bu saxta bir quldurluqdur. Günün gün orta vaxtı quldurluq edir. Sən özdə 97%. Ha. Sən 97 təsəvvür edin. Sən müstəqil bir dövlətin bu qədər ərazisini özünə şeyləmək, birləşdirmək istəyirsən. Bu adını qoyursan güya ki, referendum keçirilib və əhalinin də güya az qala 100% buna səs verib. Ayıbdır, deyəsən onu biraz rəqəmi aşağı götür. Demək istədiyim odur ki, Rusya və Erdoğan düz deyir. Mən də hesab edirəm ki, Amerika kəşfiyyatında nə qədər vaxtı deyir ki, Putinin taktik nüvə silahlarından istifadə eləməkdən başqa yolu qalmayıb. Ya çəkilməlidir, tutduğu işğal elədiyi torpaqlardan çıxmalıdır və dünyadakı çəkisini itirməlidir. Dünyada tektonik dəyişikliklər olmalıdır, təsəvvür edin. Yaxud da nə deyirlər? Nüvə silahı da heç müharibə uduzar deyirlər. Və taktik nüvə silahlarının istifadə olunması günü mən hesab edirəm ki, yaxın vaxtlardır. Ukrayna da geri çəkilə bilməz. Ukraynanın da geri çəkilməyə yeri yox. Dünyanın Rusiya təsir imkanları yox. Nə edə bilər? Rusiya taktik nüvə silahını atsa, deyək ki, 2000 silahı var. Amerika'da 10 dəfə çox. Yaxşı, çıxış yolu axtarır. Onda nə edə bilər? Çıxış yolunu deyin. Mən biraz fərqli düşünürəm. Buyurun, təşəkkür edirəm. Mən düşünürəm ki, Rusiya taktiki nüvə silahından istifadə eləməyəcək. Ona görə yox ki, blef eləyir. Ona görə ki, istifadə eləməyə ehtiyac qalmayacaq. Yəni, başqa sözlə, mən düşünürəm ki, bu müharibəni başladan tərəflər, yəni Rusiyanı Ukrayna bataqlığına çəkən tərəflər öz istəklərinə nail olublar. Yəni, onların məqsədi Ukraynanın ərazi bütövlüyü, Ukraynanın hüquqlarının müdafiəsi, Ukraynanın xalqının firavan yaşayışı və s. deyildi ki, məqsəd Rusiyanı o bataqlığa çəkmək və nəticə etibarilə uzun müddətli sanksiyaların təsiri altında çöküşünə nail olmaq, dünyadan tərcid olunmuş vəziyyətdə saxlamaq idi. Ona da nail olunub. Və bu günləri Rusiyanın o referendumları keçirib nəticəsini elan etməsindən sonra bu cür kampaniyada uzun müddətli dövrlərə davam edəcək, hələ əlavə sanksiyalar da tətbiq olunacaq. Hə, Ukrayna dayanmaz, yəni ərazi bütöv. Amma Ukrayna davam etməsi üçün Ukraynaya silah lazımdır. Əgər bu ABŞ, Fransa, bunlar əgər istəklərinə nail olublarsa, mən əminəm ki, növbəti mərhələdə bunlar silahlandırmağı dayandıracaqlar və adını da qoyacaqlar ki, Putin normal adam deyil, Putin nüvə silahından istifadə edə bilər, bu 10 minlərlə günahsız insanın ölümü deməkdir, biz Rusiyanı qınırıq, onun işğalçı dövlət kimi filan 5 məkanlarının BMT-də laf nə statusunun əlindən alınmasına kimi hər şey edirik, amma bu məsələnin danışıqlar yolu ilə bitdi. Yəni, imtina elə o ərazilərdən, Ukrayna imtina elə. Kırımı necə ki, elə qaldı, Kırım uzun müddətdir Rusiyanın ərazisindədir. Bunlar da deyəcəklər ki, danışıqlar yolu ilə gələcəkdə baxırlar və s. və ilaxı. Yəni, deyirəmi, məqsəd Rusiyanın bura sürükləmək idi. Və iş artıq həll olunub, bitib. Bu günləri çünki, baxın da,
Eğer buna davamlı silah verseler, Rusya dediğini eləyəcək. 10 kilometr radiuslu taktiki az 30-35 min adam öldürür təqribən. Atacaq o taktik nüvə silahlarını. Ukraynanın ona nüvə silahı ilə cavab vermə imkanları yoxdur ki, düzdür. Bunu kimlərsə bu nüvə silahına malik olan ölkələr eləməlidirlər də. Bu ölkələrin hər hansı birinin Rusiya ərazisinə eyni cür taktiki nüvə silahından cavab verməsi dünyanın dağılması. Salam, deyirsiniz ki, Rusiyada istədiklərinə nail oldular. Yəni, Rusiyanı bu prosesi cəlb elədilər. Sanki Rusiya niyə etdilər ki, Rəşad müəllim, öz istədiklərinə. İndi müharibə elədi, o da getdi müəyyən yerləri zəbt elədi. Yeri də Rusiya öz gücünü... Rusiyanın bu günləri gedib oturub söhbət eləyəcəyi dövlət və məkan o qədər dar qalıb ki. Yəni, dünyada olan ölkələrin 15-20-si ilə bu adam gedə bilir. Onlar da hələ bununla bu və ya digər müqavilə bağlamaqdan imtina edirlər. Sadəcə söhbət edirlər. Rusiyanın son 2 ildə, son deyəndə bu müharibə başlayandan, kimdənsə böyük bir iqtisadi, hətta Çinlə belə bir dənə normal bir kontrakt imzalamayır. Baxın, biz sanksiyalardan danışanda elə bilirik bə. Sanksiya bugün verildi, sabahları Rusiya çökməlidir. Rusiyanın ehtiyatları, milyardları və s. o qədərdir ki, buna zaman lazımdır və nəzərə alın ki, hələ də bu Avropa İttifaqı, qaz asılığı, enerji asılığı baxımından hər ay milyonlarla pul dövlət büdcəsində ödəmək məcburiyyətindədirlər. Amma bunların da özünün plan qoyublar axı. İlin sonuna qədər hansı ölkələr imtina eləyəcək, gələn ildən etibarən hansılar imtina eləyəcək. Nəticə etibarilə bir ildən, iki ildən sonra bugünkü Rusiya olmayacaq, əgər bu cür davam eləyəcəksə. Rusiya işsizlik başı alıb gedəcək. Şimali Koreya. Baxın, problem ondadır, məsələ ondadır. Bəli, burada görünür ki, sizin də elə təhlillərinizdən görünür ki, güc dövlətləri oyun oynuyor. Öz oyunlarını oynuyorlar, öz maraqlarını oynuyorlar. Amma burada da əziyyət çəkən bizim kimi, Ukraynanı kənara qoyaq, hələ bizim özümüz də əziyyət çəkirik. Bu ermənilərə həvəsləndirirlər belə bir təxribatlarda davam edirlər. Burada onu eləyirlər. Rusiya qutuasını Tayvanda Çinlə eləyəcəklər. Regionu qarışdırmaqla məşğuldur. İndi burada kim kimin maraqlarına bir az yaxınlaşacaq, kim kimlə bir az razılaşacaq. Hələ o proses irəlidədir. Ən əsası, Tarix xanım, Azərbaycan rəhbərliyi son dərəcə dəqiq siyasət yeridir. Və bu siyasətin hesabına biz son illər çox irəli getdik, çox qələbələr qazanmışıq. Və bundan sonra da perspektivdə Azərbaycan üçün yalnız mən hesab edirəm ki, uğurlu günlər var. İnşallah. İnkişaf var. İnşallah. İslahatlar biraz da dərinləşər, inkişafımız biraz da sürətlənər. Ancaq xarici siyasət sayəsində atılan addımlar Azərbaycanın gələcəyi üçün çox kifayət qədər nikmin olmağımıza əsas verir. Əsas odur ki, Azərbaycan öz əlini yenidən gücləndirsin. Ancaq tarixən bir məsələni icazə verirsiniz, mən deyərdim, çox mənim əleyhimə bu məsələdə getdilər. Mən həmişə deyirdim ki, Rusiyanın bu müharibədə uduzması qeyri-mümkündür. Hətta yadımdadır ki, Rəşad müəllimdən əvvəlki debatımızda mən Zelenski gərək Makronun misiyasını qəbul edib və o sənətlərə imzalayadır. Çünki o dövrdə yalnız Donetskin və Luganskin xüsusi status məsələsi o gündəlikdə idi. Rusiya onsuz da uduzub. Ancaq indi fikir verin, əlavə nə qədər ərazi itirdi, Rusiya təbii uduzub. Rusiya müharibəyə başlayan günü uduzub. Uduzub. Rusiyanı ağır günlər gözləyir. Rusiya nüfuzunu itirdi. Dünyanın böyük hərbi gücü kimi. Ancaq bu birisi tərəfdən ən böyük məqlub Ukrayna olur. Təsəvvür edin, haradasa əvvəlki itirilən ərazilərdə hesablayanda 120 min kvadrat kilometr ərazi itirir Azərbaycandan bir dəfə yarım çox. Ona görə mən hesab edirəm ki, Rəşad müəllim deyən variant, əgər olsa ki, mən bunu o qədər də real sayıram, mən yenə də fikirləşirəm ki, işlər taktik nüvə silahının istifadə olunmasına doğru gedir. Ancaq
ağıllı olsalar ve o addım atsaydılar ve Rəşad müəllimin də məsləhətinə qulaq atsaydılar, mən izə bilirəm, itirməzdilər. Rəşad müəllim, son olaraq fikirləriniz deyin. Yəni, bir qədər əvvəl də dedim, oyunlar gedir. Yəni, bu çanaq deyil, bizim başımızda çatlamasın. Yəni, bunun üçün Azərbaycan yenə növbəti, belə deyək, dəmir yumruğu gücləndirməli, qətiyyətli cavabımızı verdik. Daha növbəti cavablar olmalıdır ki, nəhayətdə Ermənistan səsini kəssin. Təxribatlar davam etdikcə cavab mütləq verilməlidir. Cavabla yanaşı diplomatik mübarizə daha aktiv və daha hədəfli olmalıdır. Bir sahədə işi gücləndirib o biri sahəni zəiflətmək mümkün deyil. Amma sən xarici siyasətində, diplomatik mübarizənin də, hərbi mübarizənin də əsasında bir şey dayanır. O da bu xalqın vahidliyi, xalqın birliyi. Bu birlik olmasa, orada nə qədər diplomatik mübarizə aparsan apar, nə qədər ordun güclü olur olsun, o vahidlik arxada bütün xalq olaraq, millət olaraq, o bir yumruq kimi birləşmək olmayacaqsa, onda hər şey olacaq. Ayrı-ayrı xarici qüvvələrin burada 100 dənə biz ölkə daxilində təxribatlarını görəcəyik. Bizi zəiflətmək istəyənlər olacaq, bizi bir-birimizə qarşı qoymaq istəyənlər olacaq. Bütün bunlara yol verməmək üçün bu xalqın o birliyinə xələl gətirən məqamlardan yayınmaq lazımdır. Bəli, Azərbaycan insanı layiq olduğu şəkildə yaşatmaq lazımdır. Azərbaycan iqtisadi cəhətdən təkcə rəqəmlər üzərində filan yerdə Azərbaycan ilk 3 yerə düşdü, filan yerdə ilk 5 yerə düşdüklə Azərbaycan insanının evində büdcəsi artmır, qazanında bişən yeməyin keyfiyyəti yuxarı qalxmır. Bunları mütləq nəzərə almaq lazımdır. Kompleks şəkildə qeyd elədi Abtab mənim, kompleks şəkildə islahatlar həyata keçirilməli, insanların rifah halının yaxşılaşdırılması istiqamətində addımlar atılmalı. Bu efirlərdən gic-gic o verilişlərin yerinə xalqı o birliyə çağıran, milli ruhu o vacib gücləndirmək istiqamətində bu istiqamətdə təbliğat aparılmalıdır. Bunlar olacaqsa hər şey yaxşı olacaq. Mən sizə təşəkkür edirəm. Elə siyasətçilərimiz də bunu düşünməlidirlər və hansısa aksiyalar keçirərkən bunu nəzər almalıdırlar ki, Azərbaycan belə deyək də bir həssas məqamı yaşayır və diqqətli olmalıdırlar əməllərində, hərəkətlərində. Mən sizə təşəkkür edirəm. Sağ olun, xoş gəldiniz. Təşəkkür edirəm.